Qarabağda ermənilərin yaşadığı bölgənin gələcəyi ilə bağlı cəmiyyətdə haqlı narahatlıqlar var. Nəzarətin Azərbaycana keçmə vaxtının uzanması bizim əleyhimizə kimi görünsə də, bu vaxtdan öz lehimizə də istifadə edə bilərik. Qaynar Info xəbər verir ki, bu sözləri siyasi analitik Nazim Cəfərsoy bildirib. Onun sözlərinə görə, Qarabağda Azərbaycanın suverenliyinin tam bərpası üçün rəsmi Bakı 5 şeyi peşəkar formada etməlidir və bu strateji zərurətdir. 1. Qarabağ ermənilərinin Ermənistan və diaspora ilə münasibətlərini hər mənada zəiflətmək. 2. Rusiyanın Qarabağda ermənilər üçün hami rolu oynama cəhdlərinə imkan verməmək və cəmiyyəti bu kontekstdə oyaq saxlamaq. 3. Qarabağ ermənilərinin ətrafındakı Ağdam, Füzuli və Tərtərin hər birini ən az 250 minlik inkişaf etmiş şəhərlərə çevrilməsi üçün xüsusi plan həyata keçirmək. Bundan əlavə, Laçın və Şuşada da mövcud relayfə uyğun xüsusi strateji inkişaf modeli yaratmalıyıq. Ən azı 800 minlik yüksək səviyyədə yaşayan və Azərbaycan ordusu tərəfindən dəstəklənən azərbaycanlı əhalinin əhatəsində hətta 50 min erməninin təhsil və manevr imkanları marjinal olacaq. 4. Qarabağ ermənilərinin sadəcə Azərbaycan qanunları altında orada yaşaya biləcəyini getdikcə daha yüksək və sistemli formada gündəmə daşımaq və nəzarətimizi yavaş-yavaş təmin etmək. 5. Xankəndi, Xocalı və Xocavənddə azərbaycanlıların dövlət və xalq olaraq qayıdışını səbir, təmkin və təkidlə həyata keçirmək. Nazim Cəfərsoyun fikrincə, Azərbaycan bunlara nail olsa və Qarabağ bizim tam nəzarətimizə keçənə qədər ermənilərin bölgədə qalma istəyi müxtəlif motivlərlə zəifləyəcək.